Şəbnəm xanım, sırf etirazlar barədə danışsaq, bir aydan çoxdur ki, davam edir. Nə qədər müddət hələ biz görə bilərik Ermənistandakı etirazları və onu da vurğulayaq ki, kifayət qədər insan toplanmır. Bəli, kifayət qədər insan toplanmamağının Fidan xanım, əsas məsələ, əsas səbəb ondan ibarətdir ki, Ermənistanda baş verən bütün bu aksiyaların sosial bazası və sosial dayağı mövcud deyil. Yəni, erməni xalqı baş verən, mövcud olan reallığı kütləvi halda qəbul etməsəydi, zaten müharibədə məğlub olmuş bir figura, siyasi bir figura səs verməlidir. Söhbət burada gedir Nikol Paşinyandan. Amma biz realist bir deməli, mərhələdən, bir yanaşmadan bir yanaşma ortaya qoyduğumuz zaman o zaman baxmalıyıq ki, bu təxribatlar da olacaq. Yəni söhbət bizdə gedir sərhəddə baş verən təxribatlardan, eyni zamanda bu aksiyalarda olacaq. Əsas məsələ ondan ibarətdir ki, hər bir tərəf həm Ermənistanın daxil olmaqla, həm də xaricdə olan qüvvələr o sülh müqaviləsi imzalanan deməli, ana qədər, eyni zamanda delimitasiya və demarkasiya məsələləri həll olana qədər öz maraqlarını təmin etmək istiqamətində adımlar atırlar. Bu deməli, təxribatların bugün, sabah və yaxud da konkret şəkildə bir ay sonra bitməsini biz daha dəqiq bir proqnozunu verməsək də, əsas məsələ ondan ibarətdir ki, bu olacaq, bu reallıqdır, biz bununla barışmalıyıq və ümumiyyətlə, sülh müqaviləsinə doğru gedən bu addımlar heç bir şəkildə hamar olmayacaq. Təbii ki, həm burada Azərbaycan dövlətinin, Azərbaycan cəmiyyətinin haqlı deməli, iradları var. Çünki siz bilirsiniz ki, illər ərzində Ermənistan dövləti Azərbaycana qarşı soyqırım siyasəti həyata keçirmiş, eyni zamanda terroru dövlət siyasəti səviyyəsinə çatdırmış bir ölkədir. Eyni zamanda biz onu da nəzərə almalıyıq ki, hər bir halda Ermənistan məğlub olsa da öz maraqlarını təmin etmək istiqamətində addımlar atır və bu baxımdan da həm Qərbi, həm də Rusiyanı əlində saxlayır və burada mən deyəlim ki, ikili standartlar ortaya qoymuş olur və əsas məsələ ondan ibarətdir ki, bir deməli, yolu var, bu da sadəcə siyasi və iqtisadi cəhətdən güclü olmaq və eyni zamanda mən bildirdiyim bütün aktorları, həm Qərbi, həm də Rusiyanı müəyyən deməli, məsafədə özünü yaxın tutmaqdan ibarətdir.